Assalamun aleykum. Quranda sirli hərflər. Hamıya məlumdur ki, Quranın bəzi surələri sirli ərəb hərfləri ilə başlayır. Və bütövlüklə hərflər bunlardan ibarətdir. Əlif, Lam, Mim, Bəqərə, İmran, Ənkəbut, Loğman, Rum, Səcdə surələri. Əlif, Lam, Mim, Sad, Ərəf surəsi. Əlif, Lam, Ra, Yunus, Hud, Yusif, İbrahim, Həcər surələri. Əlif, Lam, Mim, Ra, Rəd surəsi. Kaf, Ha, Ya, Ayn, Səd, Məryəm surəsi. Ta, Ha, Taha surəsi. Ta, Sin, Mim, Şuara, Əl-Qəsəd surələri. Ta, Sin, Nəmil surəsi. Ya, Sin, Yasin surəsi. Sad, Sad surəsi. Ha, Mim, Qafir, Fusillət, Şura, Zuxruf, Duxan, Casiyə, Əhqaf surələri. Qaf, Qaf surəsi. Nun, Qələm surəsi. Bu sirli hərflərlə bağlı bir çox fikir mövcud olsa da, buna diqqət etməyimizi nəzərimizə çatdırıram. Əgər biz bütün hərfləri birləşdirsək və təkrarlanan hərfləri ayırsaq, misal üçün, mim hərfi əgər təkrarlanırsa, hər hərfdən birini saxlasaq, yerdə gördüyünüz bu 14 hərf qalacaq. Müvafiq olaraq, bu 14 hərf 14 məsuma işarədir. Və bu 14 hərfi söz halına gətirsək, bu cümlə ortaya çıxar. Siratu əliyin haq numsikuhu. Əli haqdır və ondan yapışmışıq. Və bu da ona işarə edir ki, Quranın sirli hərfləri birbaşa 14 məsuma işarə edər. Yəni Əhl-i Beytə, Muhammed salavatullah, Fatimə Zəhra salamullahu əleyhə və 12 imam. Peyğəmbər salavatullah da hədisində dediyi kimi, mən özümdən sonra sizə Quran və Əhl-i Beyti əmanət edirəm. Onlardan bərk yapışın. Quranda olan bu sirli hərflər Quranın birbaşa Əhl-i Beytlə bağlı olmasının əsas göstəricilərindəndir. Və sonda Siratu əliyin haq numsikuhu. Əli haqdır və ondan yapışmışıq. Vəssalamun aleykum və rəhmətullahi və bərəkatuhu.